şehitler mezarlığındadır. Bu mənada, bu niyyətdə Kerem Bəliyev bu qəbirstanlığı buraya saldı. Bu mənada saldı. Kerem Bəliyev kim? Kerem Bəliyev. Hanım yuvarı. Kerem Bəliyev kim? Kerem Bəliyev müdafiə naziri. Müdafiə naziri. Mən o dərəcədə dərindən bilmirəm müdafiə naziri idi. Bildiyimiz qədərindən. Bizə çatırsan. Kardeşine göre getirip bizim şehitlerimizi yığıp buraya. Bizim şehitler bak bu Kerem Bəliyevin kardeşi kurbanıdır. Bunun kurbanıdır. Bıraçay şehitler kıyamal yaradık. Bizim babaları getirip bu vatanına gelmeyelimler. Şehit 18 defa şehitli bir kıyaman olur. Getir o uşağı bıraksa. Bak görün bu uşağı her ay gelsin atasının üstüne. O uşağı 4 ayından ata hesabı yüklenip belinde. O uşağı her ay gelsin bu bataklığa. Bize başka şey değiller burada. Atasını zibiline düşmüş yani. Ben kimden artık döküyorum atası. Çekil. Bastı beni, filanları bırakalım mı?
Tereddüt olmaz ha, gayret olamadan bir suçu yaşarsın ama. Gördüğünüz gibi hazırda şehidin mezarı sökülür. Ne daha? Dereğin dibine aşağılarını düşürür. Götürün, götürün oradan. Ne kadar orada değildi de sen. Oynadın ya. Kardeşim azizlerin başımışsın burada. Sen vurulasını başına vurun. Çekilsin efendim. Sen kim insan lan? Siz kim insan lan yok. Orada şerirleme. Al orada. Al başına dön. Nereye vurursun? Eline. Eline. Sabırlı ol. Surhay gel buna. Opar ölüyü getir koy buna. Va ölüyü getir koy buna. Şerefsiz. Getir koy buna da görün burada ne ölü var. Hacılarını bulursun ona. Televizyadan içinden dılgını getirirler, çeştirirler. Buna mı bastırsın? Lazım da ölü bize buna. Va buna lazım da ölü bize. Ya. Ne kadar ola? Gelmedi misafir kaldım. Çok Azerbaycan, bilmem Azerbaycan da sen Dözüşen dözüşen bir kadar olmaz. Cehennem olsun bana da çoğur olsun. Ölenlerimizden artık da öyle. Gel yalanla danış burada cemaate içtimailaştır yalanla. Gel bura bak. Gel ey gözünüz sordu sen gelin bakın. Anam sen giriyetin bu sunsun. Anam sen giriyetin bu sunsun. Anam gelirim ora. Anam sen giriyetin. Ya sen beni döküp dövüp gördün sen beni bir çalma. Aylardır bu şehit aileleri itiraz edirlər. İtirazları isə şehit qəbirlərinin buradan köçürülüb şehitlər xiyabanında 1600-dən artıq boş yerdə dəfn olunmasıdır. Bu
Bunu nəzərə alan hökumət nümayəndələri tez-tez bura hökumət televiziyaları gətirirlər və onlar da göstərirlər ki, bura abadlaşacaq və burada da indi hal-hazırda gördüyünüz kimi göstərirlər ki, buranın nə qədər abadlaşılar da bura vatanlıqdır, yenidən batacaq. Şəhidin hörmətinə bax, su içində yatır. Şəhidə verdiklər qiyməti bax, sonra yalanla çıxırlar. Televizora deyirlər, şəhidlər toxunulmaz, şəhidlər toxunulmaz. Bu şəhidlərdə toxunulmaz, belə toxunulmazdır şəhidlər. Belə hörmət edirsiniz. 30 illik əsarətdəydi torpaqlarımız, gözünüzü açın, kör gözünüzü. 30 il əsarətdən qaldı torpaqlarımız. Bəs türlə. Torpaq alıb, bu şəhidlər, bunlar zəfər çalır, qələbə çalır. Bunlar torpaq çatmıyor, 93-cü ildə çatdığımız torpaqlar bunlar getdi aldı, bəs türlə. Bəs türlə, kişiliyimiz olsun, vicdanımız olsun, bəs türlə. Zamanı benziriklərə daha bilmir, çəkilədir, dərdimi kimə deyirsən, harada gelsən, bir nazirlər kabinetində nazir yoxdur. Para getirdiler bilimini. Evet, 45 yıldan sonra o 45 yıldan sonra. Şimdi daha sağ çektiler kabağını hiç gören olmasın. Bir de Kerem. Azatlı metosu yandıran sürü sürü. Kerem Veli'ye bir dede sarması burada değil, bizim şehitlerimiz de burada olmaz. O şehit değil benim, o pandemiyeden ölür. Hastalıktan ölür. Getirdiler olan şokunu olan kılır. 25 yıl, 24 yıl, 80 yıl olsun. Kansı o büyükler, zeferler, nazirler. Azatlı metosu yandıran sürü sürü. 25 yıl, 25 yıl, 25 yıl. Bugün günorta saatlerinden başlayan etiraz devam edir. Hal-hazırda şəhid ailələri Qaradağ rayonu ərazisində yerləşən Ümumi Şəhər Qəbristanlığında etirazlarını davam etdirirlər. Bu barədə dəfələrlə biz məlumat vermişik. Şəhid ailələrinin əsas narazılığı şəhidlərə verilən ayrı seçkiliklə bağlıdır. Hal-hazırda şəhid ailələri bugün qəbirlərin sökülməsinə başlamışdı və onlara söz veriblər ki, yüksək rütbəli kimlərsə gəlib məsələnin həll olunacağını, yəni daha doğrusu məsələnin yerinə qoyulacağını söz veriblər, amma hələ də bir xəbər yoxdur və bütün şəhid ailələri gecəni burada gecələməyi düşünür. Hal-hazırda burada şəhid ailələri və onlarla birlikdə polis əməkdaşlarıdır. Burada 17 şəhid ailəsi var. Demək olar ki, hamısının valideynləri buradadır. Əvvəlcə narazı olan valideynlər də artıq gəlib və onlar da bir mənalı şəhidlərin buradan köçürülməsini tələb edirlər. Biraz əvvəl Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikayılov gəlmişdi və o Bakı Şəhər İcra Hakimiyyətinin
başçısı Eldar Əzizovun adından bu məsələnin yoluna qoyulacağını bildirmişdi. Artıq bir saatdan artıq vaxt keçib, amma hələ də heç bir xəbər yoxdur. Səhərəcən biz burdayıq. Səhərəcən qalacaq burda oturacaq orada. Nə qədər biz çıxmayacaqsa biz səhərəcən burdayıq. Sabaha dirəsəcək. Olmayacaq pensiya da qabağına səhər səhərəcən orada oturacaq. Gəlsin uşağımız çıxasın. Onlar irah otura bilirlər öyündə. Oturacaq. Suyun içindədir hamısı uşaqların. İndi şəhid ailələrinə verilən məlumata görə Bakı şəhər icra hakimiyyətində məsələ ilə bağlı müşavirə gedir və nəticəsini deyəcəklər. Amma hələ ki heç bir xəbər yoxdur. Şəhid ailələri də burada qalmaqda israrlıdır. Həllə zaman gedir. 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 Həllə zaman Xanım, fikriniz nədir? Yəni canlı yayımdasınız. Fikrimiz odur ki, 4 saatdır bizi gözlədirlər burada. Nə gələn var, nə gedə. Fikrimiz budur. Bundan başqa fikrimiz yoxdur. İndi bu dəqiqə hal-hazırda Yasamal icrasında. İndi hal-hazırda Yasamal icrasında deyilənlərə görə Bakı icrasının səlahiyyətli adamı, nə bilim, kimlər atdığını çəkdi, mən bilmədim. Onlar indi orada iclas edirlər bizim bu işimizlə bağlı, gəlib bizə nə isə qərar verəcəklər. Daha doğrusu bizi ayaqlarına çağırırlar, biz getmirik ki, zəhmət çəksinlər, özləri gəlsinlər bura. Yəni indi biz onları gözləyirik, bir saatdir gözləyirik, hələ gəlib çıxmırlar. Gəlsinlər, nə qərar verirlər, versinlər. Onsu da qərara biz baxmırıq, hep bu yolda uşaqlar buradan çıxmalıdır və s. Başqa yolu yoxdur. Onlar çox gözəl deyirlər ki, uşaqlar hamısı suyun altındadırlar, ona görə də gəlmirlər. Biz axıra kimi də burada dayanırıq. Dayanmıyor, suyun altındadırlar, gəlsinlər çıxartsınlar uşaqları. Biz o gün onu da keçiririk, amma bizim uşaqlarımızı buradan çıxartsınlar. Bu etirazlar xeyli müddətdə davam edir, amma bu günləri həddindən artıq çoxdur. Yəni, bu gün bilirsiniz niyə görə həddindən artıq çox oldu? Mən gəlib uşağımın üstünü açanda, onun məzarını içi su ilə dolu gördüyündə mənim başım onda o dələndi ki, mənə deyirlər ki, ağlama uşağımın qəbrinə su dolar. Dindarlar deyir, hə bunlar? Dindarlar deyir ki, ağlama uşağımın qəbrinə su dolar. Kül mənim ana başıma ki, mənim elə uşağımın qəbrinə onu da bizə yol görsə də xursaydı. Doğudur uşağımın qəbrinə su dolar. Xursa, körünə axıyor indi xursaydı. Neyə sən qatdın? Ha, orada uzaqlanın köbərə sağım, gəlmişindəki səhərəcəm gəlir. Yavaş, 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 yavaş
zaman dinlemedim, dinlemedim. Hep dinlen danışır da, o dinlen başlayan gelsin baksın. Vakken her an mahvuyor. Dinlece kabul edilir bu suyu. Bak dinlece kabul edilir bu suyu. Ben de dinlemeyeceğim de. Muhammed'in efendisine gelin. Din bu suyu nece kabul edilir? Gelsin bana izah etsin ki. Şehit suyun içinde yatır. Ben onu izah etsin ki şehit suyun içinde yatır. Çekmiş onu, çekmiş onu. 17 gündür görüp gelin de. 17 gün gelip burayı ziyaret edin. Karanlıkta mı görsem? Öyle niye? Bak bak. Şehit suyun içinde yatmış. Bak bakın. Şehit suyun içinde yatmış. Din gelsin buna cevap versin. Eğer dindardırsa, hakikaten de şehit suyun içinde yatmış. Gelsin buna cevap versin. Hele gülün ne lafı yandı? Çok iyi. Gördüm kalan seher ezemiz Ben de senden başlayayım. Ben böyle bir şey yapmadım. Sen maşallah elin kalındı, bizim nazik. Biz ne terleyelim, kadın heyranları var. İndi şehit aileleri burada ocak yandırmak istiyorlar ama imkan vermiyorlar. Soğudu, soğuğa göre ocak kaldırmak istiyorlar ama icaza vermiyorlar. Biz bilmiriz siz bizim için yol görsədin. Gözlüyürlər, biraz gözlüyün, səbirlər. Gözlüyürlər. Necə məsələ həll olunursun, o cürə görsətsin, biz o cürə də onların məsələlərindən gedək biz də. Danışmaq necə də yüngüldür. Qəbristanlığa şəhidimin yanına gələ bilməz. Gör, siz də görürsünüz də. Kimin vicdanı buna yol verər? Yox, deyə olmaz. Ve kanun da yoxdur. Yaxşı hər şey eləmiş, onlar yandırır. Bir məsələ belənki həll olmasa, 3 aydır bu məsələ gedir, 3 ay. Onlar çox gözəl bilirdilər ki, burada nə olan bir şeylərdir. O uşaqlar hamısı suyun altında yatırlar orada. Onun qorxusuna gəlib açıb çıxartmırlar onları oradan. Biz 3 aydı hamur. Əzizləri yatsın. Sağlananlar, malına, canına gedərlər. Onu da bilirlər ölümünü. Onlar çox gözəl bilirdilər burada necə problemlər var. 17 dənə şəhid onlar kimi inşaatlıq elədi. Şəhidlər xiyabanında aparmadılar. Allah onların uşaqlarına deyil. Cəzanı Allah bizə verir. Kimin uşağı ölübsə o bilər kimin qalbində nə var nə yox. Ölməyən bilməz. Ona görə. Hələ bizim günümüzə düşsünlər. Düşmürlər də nə var ya. Biz deyicə yanırıq, bax onlar da o cürə yanırıq. Allaha da pulumuz çatmır, verik. Allahın da yağı öz hesab kitabı var da vermək lazımdır. Bizim pulumuz çatmır. Kimin pulu çatır verir? Onlar bilirlər ki, gençlər belənki olacaq. Reklama çıxardırdılar bizi. Azı bir 50 adam var. Ayıb olsun onlara. Gör, bizim arzusu qəbul olur ki, onlardan kimsə nəsə olsun. Olmur. Neyiniyək? Daha. Nərdivan qoyub, xarı çıxmaq olmuyor ki, Allah'a şikayətimizi edəyək. Şimdi axı icazı vermiş Oskar, ya qardaş. İcazı vermiyor. Hə? İcazı vermiyor.
İcazı vermirler. Kim vermir icazını? Kanunda yazılıb. Bir xahiş edirik, prosta şu olmaz. İcazı, kanun söhbəti yoxdur, xahiş edirik. Orada qalıyaq da, yolunu özünə. Yaxşı, olmaz, olmaz, qardaş, ben gözləyəm. Yolunu özünə. Biz istəmərik ki, siz polislərlə biraz problem çəkəsiniz. Sən olmaz. Biz də sizə heç bir şey olmasın, eybi yoxdur. Biz yoxdur. Yolunu özünə olmaz. Eybi yoxdur. Bütün şəhid anaları sizi nəzərə alır, sizə problem olmasın, amma siz heç kimi nəzərə alın. Ay qardaş. Biz çox gözləyəm. Sizə nə problem olur ki, nə problem olur? Yaxşı da, qaqaş, mən sənə başa düşdüm. Sən şübhə problemi olmasın, heç nə olmaz. Bəs yaxşı, bu qadınların günahı nədir? Orada yatanların günahı nədir, suyun içində yatır. Və bildim, heç istəyirsən də mənim qardaşım, Allah canımızı sağ eləsin, hamımızın. Amma gəlib mənim əlimi niyə tutursan, neynirəm ki? Ocaqda qalıyırıq ki, sinəyə də. Şəhidlər xiyabanını yandırmırıq ki, hə? Göstərişi kimdir də verən, kimdir? O da pankovnik. Səbir ol. Cənab rəis, deyir siz göstəriş verirsiniz ki, ocaq yandırmaq olmaz. Yəni soyuqdur, qadınlar var. Nəyə görə icazə vermişsiniz? Ölmədilər. Cənab rəis, rütbənizi də bilmirəm. Qaradağ rayon polis idarəsinin rəisidir. Polislərə göstəriş verir ki, ocaq qalama olmaz. Amma özü də heç bir açıqlama vermir. Yerindən sildilər. Azərbaycan milləti, o da olan şeydir. Belə şey arzu edirəm ki, əmələ gələn şeydir. Amma bilmiyor onu da Allah'ın işidir, biz öz nə olur deyil. Peki Allah kərimdir. Birləşik uğrusla qırdayanmız Allah'ın köpəyində. Allah eləsin, aşağıdan gəl. Bütün qismət eləsin, bütün Azərbaycan xalqı. Bütün Azərbaycan xalqı. Buna baxmayaraq, ailələr gecəni burada keçirməyə israrlıdır, heç yerə getməyəcəyini bildirirlər, biz də onlarla olur. Canlı yayında davam edir. Bura Yasamal rayonundan da gələn olmadı. Yasamal rayonundan gəlməyi bayaq canlı yayında bildirdim, təkcə Qaradağ rayon icra hakimiyyətinin başçısı Hüseyin Süleyman Mikaylov gəlir. Onun da gedikləri heç biri, yəni valideynləri qanı etmədi. Yasamal icra başçısı da gəlib cəmatə heç bir söz demir. Yasamal rayon icra hakimiyyətindən güya müşavirədir. Müşavirədən sonra kimsə gəlib nəticəsi haqqında məlumat verəcək. Dəfələrlə də Yasamal rayon icra hakimiyyəti şəhid ailələrini öz qəbuluna, daha doğrusu hüzuruna çağırmaq istədi. Valideynlər isə getmir. Bir gram da donmuyor.
Sen girer şimdi ki bu suyun altındadır. La sen bunun difarını düzelt. Şerefsizler burada da kürtüse geçirdiler. Yok yok yok, tutamıyorum. Bu dün şehit aileleri, yani üzülük taşlarını, vurulanların hamısını kopardılar, gördüğünüz gibi. Yani indiye kimi görülen bütün işler, yani onların talebini oydu ki işler dayandırsınlar. İşler dayanmamıştı ve bütün üzülük taşları da kopardılar, töklü. Problemi yaradanların bir tanesi gelmiyorlar, et azından bu. Bu şehit alet, bir böyle şehit alesi var burada. Şehit yoldaşı var, şehit anası var, şehit bacısı var burada ama hiçbirisi gelmedi yerlerden. Bu problemi bu insanlara yaşatmış olanlar hiçbirisi. Yasamal rayonu icra hakimiyetinin başçısı böyle ne özür, ne nümayenizi, hiçbiri gelmedi. Fikir verirsen mi? Şahidlerin yakınları ise bir daha deyirəm, ısrarlıdır. Heç yerə getmək istəmirlər. Gecəni burada qalacaqlarını bildirirlər. Hələlik canlı yayımı dayandırırıq. Nəticəni gözləyirik. Yəqin ki, nəticəsi olsa da, olmasa da yaxın vaxtlarda yenidən canlı yayım davam edəcək. Ay, bilirdilər, bilirdilər. Onlar bilirdilər, elə bir nəkibət buyurur. Yasamal rayon icra hakimiyyətinin nümayəndəsi gəlinib, kimliyi bəlli deyil. Başşəhər icra hakimiyyətinin nümayəndəsidir. Özü deyir, görmüşəm. Yaxşı görmürlər, gözlərim var ona görə. Onlar onsuz da torpağa verildi, bilirlər ki, belə bir şey var. Özü görmüşəm, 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 görmüşəm. Dörd aydır qutarmır müzakirə. Gəlin, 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 gəlin
narahatlaşı olanlar oturup istigirden hükümet dallarını kresla verip neçin kızdırma. Balalar gerek kana boyana ondan narahat olanlar. Ne de olabilmez. Gerek başımıza gelsin narahat olasın. Cehennem elin olur. Yüce geldin. Neye göre elinin geldin? Cemal'in numaralı. Abi bilirler neye dağıtın sanki bilirler. Yok bilirler ki de cümleğe var mı yok orduna gidin. Cehennem olur. Bir daha hadi ya. Batı Şehir İzni Hakimiyeti'nin numayendesi kovdurlar buradan. Kovdurlar. Bir daha hadi ya. Hayır, bir daha. Rapt ol burada. Kulak astı ha. Dayan. Aşağıda milyon kıza. Çok güzel. Kim gönder seni buraya? Ay bakalım deputatı da Yasamal'ın deputatıdır. Bir dakika diyanın. Vallahi yalan. Hamına rahatsız elindeki haliliyin. Narahatsız haliliyin. Sizin elinizden hükümet 2 saatlik iştir o. Bunu gönderdin 2 saatlik. Bunu gönderdin 2 saatlik. Bir daha yanında. Bir daha hadi ya. Alkol diye. Bir görenler sözü. Seni bırak ol burada. Bir daha hadi ya. Bir daha hadi ya. Biz onunla görüşsün olsun, rakta olsun onu emirik ya. Gelmesin onu. Ne dedin ya? Kostum onu gönderirler ki. 4 aydır kar var bunlar müzakireleri. He, onu gönderirler ki. Yüz sakitlikti burada. Ona göre gönderdiler onu. 4 aydır bulan müzakereler tutarmış. Gece gündüz oturup indi gidip başlamayıp rahat yatacaksın. Ay vicdansızlar. Bak bizim şehitler burada necə yatır? Siz deyirsiniz gəlib dağınızı şehidin yerini narahat edirsiniz. Biz narahat eləmiriz, siz narahat edirsiniz. Cəhbəyib rahat yatızdırmırsınız bunları. Bəd eləyin onu buradan. Ondan bayaq 4 dənə gəlir. Söz vermişdiniz gələn günü, tabut gələn günü Fəxri Xiyabana bastırılacaq. Hanı? Hanı? Ve bayrağı verirsiniz, anamız deyirsiniz. Budur anıya hörmət. Hanı? Anamız deyirsiniz, budur anıya hörmət. İzazı verin, yol verin, koyun aparsınlar. Maşının stil kodunu biraz da artırıyor. Bakma, 5 dakika aşağıda oldu, soyalı aparat. Cehennem olundu be şunda. Dekada onu gönderirler. Yok hadi. Bu bir vaziyet sakitleşir. Çok narahatır. Yok sakitleşir. Ben çok narahat beter olasın sen. Kırk dört ayda o şehit kırk cümle bastırılır yukarı koydu. Senden biri gelmişti de buraya. Senden biri gelmişti de. Dört ayda. Senden on tane gelip kaydık burada. Cehennem oldu. Senin gayretin olsaydı buradaki analar bazılar bu soğuk ikisi de koymazdı. Yerdin kedin olsun elini seri hendeyir. Bu da müzakere. Müzakere oturup üst otakta ölemeydi. Çakkal tercih geldi. Oturmanda atdağını fikirleşirler. Ne kadar pul kazanak, ne kadar hara ev alak. Neslimizin kökümüzün rezabiyatımıza pul yığak. Koy başımı kesinler, eş kimle korkmuram. Biri var kişisin, kısır babama. Yok, ne? Ben ne korkmadım? Ben hiç ödüklümüşüm. Haram olsun bu şehitlerin kanları size, haramı. Gör kimlersin gidip şehit gelen kimiydi? Özün təqdim elədin. Gelen şəxsi deməsinə görə baş şəhər icra hakimiyyətinin nümayəndəsi idi. Yəni gördüyünüz kimi deyil, iclas gedir, hardasa komissiya yaradıblar. 4 ayda ölmüşlər, komissiya yox idi. Komissiyanı bu gün təzir yaradıblar. Komissiya iclas keçirdir, hələ qərar verə bilmir. Cənabların hələ qərarlarını gözləyirlər, özlərini yuxarıdakı cənablar. Mən başqa söyləyəm. Buradan şəhidlər bir mənalı olaraq köçürüləcək. Və Azərbaycanda Rus bayrağı qaldıran oğlanlar var idi, Rus bayrağı qaldıran oğlanlar. Haradasınız indi gəlin burada şəhid analarına cavab verin. Ay Rus bayrağı qaldıran oğlanlar, niyə gizlənibsiniz tülkü kimi? Qeyrətiniz yoxdur, gəlin də 5 nəfər dəstək olun bizə. Ay bey qeyrətlər, Putin'in bayrağını gəzdirən şərəfsizlər, ar olsun sizə. Müharibə bitəndə hamısı maşın bütün səhərə qədər Qarabağ, Azərbaycan deyənlər var idi. İndi ana bacıların səsləri çıxıb bu dəqiq küçə və küçə. Gəlin deyəndə bu ana bacı niyə səs
qeyrəti çıxır. Bəli, bəli. Qeyrəti olan gəlsin. Atlarla maşın alıb bayraq almaqla da öylə. Adam var ki, heç bir şey eləməz. Amma ortada bir nəsə, elə bir gizlin iş görərsən, heç ruhunu da duymasın, heç bilməzsən nələdir. Qanında türk qanı bizə görə narahat, bizə görə narahat olan adam bir də Azərbaycan dərdi var idi, müharibə vətən üstündə. O da qutardı. İndi orada oturub otaqda oturub nəyə müzakirəsi aparırlar? Gəlin deyim balam, gedin rahat oturun, bir sər bulayın qaz. Eləməyəcəksən, səndən heç də istəmirəm mən. Götürüb aparıram öz şəhidimi. Qutardı, getdi. Uzatmanın mənası yoxdur. Mən qalustuq geyinib, kostyum geyinib gəlib üstümüzə. Nəyə? Nə söz deməyə? Sən sözün də yoxdur deməyə. Qarafsız dolar. Bir dənə qulaq asın, bir dənə qulaq asın. Bilin ki, bizi susdura bilməyəcək. Gəldim özün göstərdi, yəni bilərsiniz, amma mən orada olmuşdum. Axşam prosto bunlar mənim babamı içəsdər, mən ısıqı deyə bilmərim. Yox ya. Mən bu susun. 4 aydı, 4 aydı. Nə böyük problemdir burada çiçəkdən götürüb aparmaq? Amma öz əzizi buralayı bilərsiniz ki. Əvvəldə sən nə fərdi? Bunlar adam göndərir, bunlar çünki bunlar sakitləşir. Nə gözləyir? Aynın aldı. Yox, bu şey bunları buraya adam göndərir, bunlar ki bunlar sakitləşir. Nə gözləyir? Bir dənə götür, gedir orada. Onların elə izləsini içində batıq. Mənə bax, gəlin sökən görə kim yaxın gələcək. Gəlin, lom var orada. Gəlin, bir dənə sökün, üstün onun götürün, ama sonra kim yaxın. Sən Allah eləmiyin, icazə yox. Polis kim? Hansı polis edir onu? Deyil bu kişilər. Qoy gəlsin. Onları qoymaq, onu qoymayın. Gəlin, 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 nə bilim, heç nə də xəbər olmayan, buraya göndərir, cücək sakitləşib. Həli, cücək adı məşğul. Nöş olmuyor, icra saat 12-ə qədər. Olur, olur, orada olurlar. Ancaq onu göndərib, çubuladırsan. Mən iki qədərə baxmıram, yuvarlanmışdır. O qalsınlar, ölsünlər də heç olmaz. Yuvarı başqa adam. Vəzifəlidə utanmaq olmamalıdır. Vəzifəli insafı olmamalıdır, imanı olmamalıdır. Vəzifəli onun içindir. Gəl bir də özlə dedim o icran qalanı maşının altında iki tərəfli yoldur. O keçsin maşının. Sonra necə icras edəcəklər orada? Vəzifədə oturanın Allahı olmur, insafı olmur, imanı olmur, vicdanı olan olmur. Vəzifə Kristi onu tələb edir. Əziz izləyicilər, yenə canlı yayımı saxlayırıq və birazdan yenə də canlı yayımda olacaq. Əgər yenilik olsa canlı yayımda olacaq. Hani gəlsin, yoxdur buranın, hani bicirə gəlsin. Cəmaatın əsəbi tarıma çəkilib artıq. Qarşı durma gələnlər, polislərlə, tikinti materialların dağıdırlar. Tələb odur ki, icra hakimiyyətinin müxtəlif nümayəndələri gəlsin bura. Onların qəbirlərin üstü, hətta icra hakimiyyətinin baxımsızlığı nəticəsində. Əsəriyyətin üstü düzəlməyib. Çoxlar zəngələ gəlsin. Zəngələ. Şəhid əmrlərin öz ətrazlarını bildirirlər və şəhidlərin qəbirlərini sökülür. Açıq. Bir daha okula çıkmayın bakalım, nasıl geldin buraya? Sen yesin yok mu? Ağzını kesin. Ağzını kesin. Ağzını kesin. Şehit bastı kehrini. Arbadı kehrini. Şehit. Elini. Şehit. Şehit. Sivilli'de şehit verildi. Bu değil. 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 Bu değil.
Şehide verirken kıymet bulayım. Böyle bir iştahsızlığı olsam hiçbir Respublika'da, hiçbir dünyada, diye de Türkiye. Türkiye şehide Allah gibi kıymet verir. Bizim Türkiye şehide kıymet verir. Kıbrıs belaskeriye. Öyle mesan kurumunda durmak Allah kesti. Şavreli bir zımbır oğlu zımbır. Ay arvada o da sögürüyor, şahı o da sögürüyor, anı o da sögürüyor. Gel de giriyetin yok değil. Ay ölüme söğüş sögürüyor. Kimi çağırırsın? Ali İcra'da oturanlar okraçları. Daha okraç yeter diyorlar adama. Okraçın boynuzu olur. İcra hakimiyeti. Deputatı ne diyeyim ben? Hanımın balası geldi bana. Ama sen nazire kabinetine de tükürüm onu. Onun her şeyine tükürüm. Gelsin benim balamı yer belirlesin de. Sudan tükürüm onu kararlığına. Gelsin sudan tükürüm. Onun verdiği kararlığına tükürüm ben. Ne yaşlı karar verebilir ki ha? Gitmeye vatan haini. Zındırın ne oldu? İndi bunlar vatan haini oldular. Bunlar vatan haini. Tabii kartop olalardı bunlar. He? Kemalettin atası şeydi, şehitti. Kemalettin atası görmedi popi. Değil mi? 85 yaşında görme göre yapardım askerlere. Bunlar neye bakır? 18-19 yaşında 20 yaşında uşaklardı. Kemalettin okraçın evlere haberi var. Ay baba, beste. Zindir oğlum hükümeti zindir. Yığıldı burada. Hele prezidentine göre diyorlar, yalvarmalıyım. Gelsin de, prezidentin hendeverini bırakmır. Ora bırakma. Ya aşağı filiz de sen hara bakız. Can da uşaklığa ver kırgın ha. Ben bütün Azerbaycan milletine. Ama Azerbaycan milletine daha bir çıkardım. Herkes bu bir köşesinde bir temel yok. Ama bir kısa hesaba senin de evinde olabilir artık. Bilmem yaramadım sen. Qaradağ rayonu ərazisindəki məzarlıqda şəhid ailələrinin etirazı davam edir. Artıq saat 11-dir, amma şəhid ailələri buranı tərk etmək istəmirlər. Onların tələbi yüksək vəzifəli şəxslərin bura gəlməsidir. Ən azından icra başçısı və yaxud da deputatların. 2 saat bundan əvvəl xəbər vermişlər ki, müşavirə gedir. Müşavirə bitdikdən sonra xəbər verəcəklər. Bir az əvvəl isə müşavirənin bitdiyini, məsləhətləşmələrin davam etdiyini deyirlər. Artıq şəhid ailələri ilə yanaşı digər vətəndaşlar da bura gəlməkdədir. Gəlin, çəkin, çəkin. Uşaqlar gəlməyələr. Canlı
iş yapar, Elşad müəllimə görsün. Gəlməli valla. Canlı da o ver şey çəkdi. Bəli, canlıdır. Ben bir dene, hiç kime hiç ne demek istemiyorum. Ben bir dene demek istiyorum ki, bu Azerbaycan halkı zəfər kazananda komendant saatini pozup bayrak elinde signal signala çalamışdılar ha. Bak şimdi de gelsinler bu uşaqların haqqını tələb eləsinler. Eğer vicdanları varsa gelsinler bu qəbirstanlığa bu şəhidlərin haqqını tələb eləsinler. Mən Azərbaycan xalqını səsləyirəm, gəlsinlər bura. Şəhid olanda gəlirdiniz. Arxasında dursunlar. Bizim uşaqlar alıb o torpaq onları sevindirmişdir. Zəhmət çəksinlər, gəlsinlər bizə dəstək olsunlar burada. Mən Azərbaycan xalqına bir kəlmə bunu istəyirəm. Başqa işlə. Göründüyü kimi şəhid ailələri dəstək üçün vətəndaşları səkləyir. Ünvanı deyirəm. Ünvanı bayraq götürənlər indi gəlib bizə dəstək dursunlar burada. İndi biz istəyirəm dəstək görün ki, dairəvi yolda, Tədərək bazarına gedən yolda Lukoil Zafravkasından sağ tərəfdə. Lukoil Zafravkasından sağ tərəfdə Ümum Şəhər Qəbristanlığı deyilən ərazidir. Bir dənə ikinci oldan, hündürdən belə çək. Allah həkmət deyə deyə yola salmışdır uşaqlarımızı. Gecə saat 12-yə işləyib, amma heç kim dağılışmaq istəmir. Əlavə olaraq da insanlar gəlib bura. Biz de Qaxudun içindədirlər, çevik qoysunlar. Qaxudun içindədirlər. Su, qaxudun. Baba, su. Su. Harada gəlir, ay millət. Bir dəfə mən gəlir. İki dəfə mən bu su. Gəlib çıxmışam. Sağ olun, sağ olun. Baba, bətən oğlu çağırdı, bu qoydu polislər çağırıb indi, gəlin qarşısınları gedir. Qabağın kəsin, heç kim gezməsin. Hiç su takılmasın onların balalarına, zırhına yiyin baba. Köpek kısmet olmasın onların balalarına. Bu sudan et takılmasın onların balalarına. Köpek kısmet olmasın et onların balalarına. Köpek kısmet olmasın et onların balalarına. Suya hasret kalsınlar ki neyle yiyen başına utandı. Onlara hiç köpen kısmet olmasın. Kismet olmasın şu olarak. Hemen çöpe ağırlandı. Ama bu içine heç bir yüksək vəzifəli şəxs maraqlanmır. İcra hakimiyyətindən bir neçə nəfər kəşfiyyata gəlib, gizli şəkillər çəkərək gedib. Ne yapayım?
Artık gece saat 11'i geçip 12'i geçip. Ama şehit aileleri buranı terk etmek istemiyor. Gecenin de burada kalmak fikrindedirler. Bildi kalbi gelende akşam hamı gelirdi. Yani değildi millet gelindi bunu. Volçu var o kızın buranın adı. Volçu var o. Volçu var o. Karadağ şehirler sandığı. Volçu var o değil. Karadağ şehirler kabanı değil. Volçu var o değil. Karadağ sandığı şehirler kabanı sandığı. Ermeniler zor. Ermeniler zor. Ah, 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 Temtarağına ne için ne oluyor? Temtarağına ne? Böyle bizimkiler de bugün de. Görünce de hürmet etmişler onlara. Ama bizimlere giyinediler. Emeli başlı yardımı hiç orada eylemirdiler. Aparmak ne yaparmışsın? Yardımı hiç olmaz emeli başlı eylemiydiler. Hiç onu da eylemiydiler. Belki de uşaklar yaşayardı, hiç bakmayıblar da. Kardeşim gitmiş de gelmedi, hala dedi ki ben bütün der ayağımın altında derim, hamısı derim neyi dedi. Ona o şey kresosu lazım, sen lazım böyle. Gelip bir daha başa çıkıp sen ki neyle sen? Hansı ya ayak var. Yok ya bunlar başa çıkan var. Böyle böyle de ne olur? Bir karışık hadi. Öldü gitti. Geliyeyi de. Gel biraz bir çıkar da. Boy dikti onu zamandır. Gel sandık nerede? Buradan götürür yazık. Ama bizimkinin üstü bomba. Çorum orada kim onu kabul edin? Hasıl Bey'e gayret kabul edin. Tamam ne gözüyor? Aferin de vallahi. Ya ne yapalım? Ne
Kim çağırır sizi? Bizi icra hakimi çağırır ki gəlin sizə sözüm var. Nə bilim vallahi nə deyir. Oyalaya oyalaya qalır. Danışır icranı. Danışır. Yox idi işte. Onların nəticəsi nə oldu? Mən onu da görüm onların nəticəsi. Kimlə danışırsınız xanım? Canlı yayındasınız. Kimlə danışırsınız? Nəticəsini bizə dedin. Bax, bax mən. Bax qulaq as. Elşad müəllim telefonu gözləyir, çıxa bilmir. Biz ora gəlsəydi olsa bir nəticə vermir. Mən 5 saat gəlib orada oturub danışım. O qulaq asın, mən qulaq asım. Çəkilişdə də görmüsünüz mənim konsertimi də. Bütün Bakı tökülüb bura. Bütün şəhər tökülüb bura. Bütün şəhər tökülüb bura. Bu bir. Səhərə qədər olsa biz burada qalacağıq. Mən bax. Siz kimlə danışırsınız? Onu Yasamal icra hakimi. Onu bərkə qoyun qulaq. Mən bax yenə deyirəm sizə. Onlar özləri də görürlər bizi çəkilişdə canlı. Mən yenə deyirəm. Mən ona gəlməklə burdakı bu qədər cəmaatı görürsüz də işi düzələn bir şey deyil. Mənim dediyim odur ki, mən ora niyə gəlim? Bax bir nəfər nümayəndə gəldik. Bir nəfər nümayəndə gəldik. Niyə gəlim mən ora? Bax bu mənim bu Elşad müəllim. Mənə nə deyəcək? Axın gəl. Mənim dərdimə çarə olacaq. Yox, mən deyirəm ki, mənim dərdimə çarə olacaqsa mən gəlim. Burdakiləri də yığım, gətirin gəlim ora. Bəs bunlar hansı cəhənnəmə gediblər indi, orada oturanlar? Hansı cəhənnəmə gediblər? Müsbət cavab yoxdur. Yox, sən çora da getməli olsun. Rəhbərliyi hardadır? Ölüb, telefonu yoxdur. Zəng vurub sizin yanınızda onlara izah eləyirdi ki, bunlar belə kino verir. Bütün Bakını da olsa, səhərə kimi də olsa tökücük küçələrə. Ondan sonra deməsinlər ki, şəhid anaları belə niyə eləyirlər? Mən bak yenə deyirəm, səhərə kimi də olsa burada olacaq. Bütün Bakını qaldıracaq ayağa. Bütün Bakını necə qələbə də qalxmışlar, helinə qaldıracaq. Düşünsə bax. Biz ora gəlməklə bizim işimiz düzəlmirsə, mən boş-boşuna ora məni gətirməklə. Müsbət cavab yoxdur, nəyə çağırır sən ora? Adboy ver. Müsbət cavab yoxdur, elə bir deyir gəl. Kim idi? Əşad mənim pirinə